Mütləqin müqəddəsi ulu peyğəmbərin Asif ataya, İnam ataya abi səcdə ilə yas mərasiminə başlayırıq. Yas mərasimi bizim özümüzün milli və insani haqqımızın ifadəsidir. Asif atanın ocağının evladı və həm də ölənimizin cismani qohumu başçısı Ulusəs atalının qazandığı bir haqdır. Milli və insani haqdır. Biz mədəniyyəti yenilmiş xalqıq. Dili, tərbiyəsi, gələcəyi yenilmiş xalqıq. Hər mənada. Hər mənada yenilmiş xalqıq. Ona görə də biz zaman-zaman yenilmişlikdən çıxmaq üçün ayağa durduq və bu cəhdlərimizlə addım addım Asif atanın dediyi kimi ağac ağac, hal hal, fərd fərd qabağa yürüyürük. İndiyə qədər bu ruhla, bu istəklə bir neçə ünvanlarda biz olmuşuq. Hətta bizim olduğumuz ünvanda narahat olanlar olub. Vaxtilə Şanlı Salihin yaz mərasimində çox ağır hisslər keçirdilər, molla falan vardı, narahat oldular. Ancaq mən onları başa saldım ki, biz öz milli kimliyimizin, milli varlığımızın ifadəsini təqdim edirik, göstəririk sizə. Bizim burada heç kimin hisslərinə toxunmaq amacımız yoxdur. Biz burada heç bir baxışla döyüşməyə gəlməmişik. Biz burada kimisə söyməyə gəlməmişik. Bizim hədəfimiz söymək deyil, bizim hədəfimiz aqressiya deyil. Milləti aqressiya ilə yaratmırlar. Milləti mənəvi yüksəliş ilə yaradırlar. Mənəvi yüksəlişi də yaşadan, yaşayan oğul və qızlar gərəkdir. Biz orada öz haqqımızı ifadə edirik. Ona görə orada hər kəsin xoşu gəldi, hər kəs qəbul elədi və hətta bizə alqış dedilər. Biz hər şeyi başa düşürük, biz nəzərə alırıq, hesablayırıq. İnsanlarımızın hansı dünya görüş daşıyıcıları olduğunu bilirik. Ancaq bir daha söhbətin əvvəlinə qayıdım. Bu mənim bir izahımdır. Bu mənim başların üzərinə yeriş sərgiləmək deyil. Səhər-səhər dostumuz İlham Mustafa ilə işdən gələndə o mənə deyir ki, Rusların və başqa millətlərin mədəniyyəti bizimkindən yüksək görünür. Bunu bir narahatlıqla vurğu edir. Kimə Qazaxıstanda olmuşam, orada insanlar özləri necə aparırdılar, bunlar edirlər. Amma başqa xalqlarda yoxdur. Mən ona deyirəm ki, İlham, biz mədəniyyəti, bayaq dediyim fikir, biz mədəniyyəti yenilmiş xalqıq. Mədəniyyəti yenilən xalq tərbiyəsiz olur, çoxluq etibarı. Onun içində tək də ziyalılar olur, ağlayır. Millətin uçmaması üçün, dağılmaması üçün ağlayır, çaba göstərir. Amma mədəniyyət deyilən bir şey içəridə, daxildə güc deməkdir. Güc. O güc səni ayaqda saxlayır. Əgər o güc yoxdursa, o nöqtə yenilmirsənsə, sən bivec olursan. Millət bivec olur, davranışını bilmir, nə gəldi, necə gəldi. Tərbiyəsinə baxmır, nəyə baxmır, heç nəyə baxmır. Çünki var öz belindən gələn övladın, var qırağın belindən gələn övladın.
Qırağın belindən gələn övlada nə qədər humanist münasibət bəsləsən də, öz belindən gələnin qədrini bildiyin qədər, onun üstündə əsdiyin qədər əsmişsən. Bizim özcə mədəniyyətimiz, Türk millətinin özünün mədəniyyəti həmən belindən gələn övladdır. Onun üzərində mən əsirəm. Əsirəm. O şikəst olmamalıdır. O tərbiyyəsiz olmamalıdır. O məhv olmamalıdır. O gələcəksiz olmamalıdır. Mən onun üzərində əsirəm. Və bütün çabalarımız onu yaratmağa yönəlir. Bu bizim, bir daha vurguluyorum, bu bizim qarşılıqsız haqqımızdır. Heç kim bizə bu haqqı yasaq edə bilməz. Heç kim bizi zorlaya bilməz ki, sən öz evin içində ərəb dilində yaşamalısan, ərəb dilində, ərəb mədəniyyətlə davranmalısan. Heç kim bunu bizə yer edə bilməz, yer etməməlidir. Yer etməməlidir. Bir oruç erməni, bir oruç gürcü, onlar Rusla, Avropa ilə təxminən eyni dünya görüşü paylaşır. Eyni dünya görüşü. Təriqət fərqləri var. Pravoslav, monofizit, filan filan, olmaq, katolik olmaq. Təriqət fərqləri var. Ancaq eyni dünya görüşü paylaşır. Amma o paylaşdığı dünya görüşü öz millətinin, öz anasının dilində ifadə edir. Öz anasının dilində. Erməni deyərəndə vermir. O, İsa'nın dediyinə eşitməlidir. Gürcü də Peyğəmbər verir. O da eşitməlidir İsa'nın dediyini. Amma öz dilində eşitməlidir. Baxın, biz isə min ildir öz ana dilimizi arxa çevirmişik. Anamızı dilinə ölən, bizim bugün ölən, indi torpağa göməcəyimiz adam, o bir qadındır, bir anadır, millətin bir anasıdır. O ananın öz dili var. Öz dili. O dildə o analar bizə layla deyib. O dildə analar bizə ağı deyib, bayatı deyib, nəğmət deyib. O dildə analar bizə nağıl deyib. O dilimizin, ana dilimizin incəlikləri gözəldir. Gözəldir. O bizə hədiyyə olunub. O bizim ixtiyarımıza verilib, əminiyyətimizə tapışırıb. O dili biz əmniyyətə götürmüşük. O dili biz qoruyub sabaha çatdırmalıyıq. Amma bu dil qup-quruca, danışıqda məişət məzmunundan ibarət olmur. Bu dil mədəniyyət daşıcısı olur, ifadəçisi olur. Bu dil dünya görüşü ifadəçisi olur. Bu dil sevgi ifadəsi olur. Bu dil yalvarış ifadəsi olur. Kime yalvarım, niyə yalvarım? Kimi sevim, niyə sevim, nəyi sevim? Bunların hamısı ifadəyə gəlir bu dillə. Ona görə bu dilin adını ana dili deyirik. Ana dilimizin urvatını, qədərini bilməyimiz gərəkdir. Bax, biz ona görə də asıl atanın uşağı olaraq bir qomadan dostumuza, tanışımıza, millət sevgisi ilə tanıdığımız yaxın əzizlərimizə biz müraciət edirik, rica edirik onlardan. Mühüm məqamlarda bir araya gələk, bir yerdə ifadə edək, bir yerdə yaşadaq. O mədəniyyəti, o dili, o baxışı, o milli kimliyi bizim balalarımız bizdən gözünü açıb döyür, bizdən gələcək gözləyir. Gəlin görək biz bizə saxlanan nələri tanıyırıq? Bizim babalarımız bizə nə verib, nə saxlayıb? Yanlış mı verib, doğru mu verib? Babalarımızın bizə verdiyi bizim əlimizdən tutub hara aparır bizi? Biz içimizdə ağlı kəsənlər, şuuru böyüyənlər, aydınlar, bəzən biz öz babalarımızı suçluyuruq. Deyirik ki, sən yanlış yol doğrusan, yanlış yol göstəribsən mənə. Bugün mən sənin daşıdığının suçun ağrısını yaşayıram. Sabahki balalarımız da bizə həmin şey deyəcək. Dönüb bizə 100 il, 1000 il sonra dönüb bizə baxacaq.
ve bizden sorgu edecek ki mene ne saklamsan, milletini ifadeyle yaşadan bir değer gösteriyorum, ne saklamsan ben ondan yapışım ayakta dururum. Bu çok önemlidir. Çok önemli. Buna göre biz imkan dahilinde, toyumuzda, yasımızda, evimizde, komşumuzda, dostumuzun meclisinde biz öz milli kimliğimizi yaşatmaya borçluyuz. Çırmaklaşmaya borçlu değil ama yaşatmaya borçluyuz. Sizin sıranızda oturan Güney Atalı'nın sinesine çok yumruklar ilişip o yumrukları hezmeyip niye? Milletinin geleceğini düşünmüş. Benim de başıma kapasıyla milletimin geleceği için. Hayır hayır baklar doğru bir şeyler. Çünkü o Heşir Salam öz milli kimliğini derk edemir. Ben derk ederim. Ben ona borçluyum. Kanla kanmıyorum. Borçludur deyip atalarımız. Biz kanırız. Kananlar borçludur. Kananlar kanmayanın sillesini de udumağa borçludur. Borçludur. Böyle elemekle, kimisi üstüne fınxırmakla, kimisi sille atmakla sen milletine yol gösterebilmezsin. Övladına yol gösterebilmezsin. Biz bak bu bizim amacımız, isteğimiz, biz kısa şekilde sayfa verelim. Bir neşe kendimi yedim ben, ölenimizle bağlı. Ölenimiz Elmira Hanım. Oğuz Əsim bacısıdır ve milletimizin övladı. Onu bize bu bağlayır. Başka şey bağlamıyor. O bizim dünya görüş taşıyacağımız değil. Ama bayağı bir de o Oğuz Əsim bacısıdır ve milletimizin övladı. Ona göre bize bu hakkı Oğuz Əsim verir. Hiçbir ünvanda biz hak etmediğimiz ünvanda biz gidip söz deyemeyiz. Ayrı ayrı mektepte, orada, burada insanlarımızın şuuruna söz deyemeyiz. Ama o yerde ki bize yürek açırlar, kapı açırlar, orada biz öz milli sevgimizi, orada biz insani sevgimizi ve insani geleceğimizi ifade ettik. Ortaya koyduk. Her bir insan milletin yaranmasında, yaşamasında, var olmasında katkısı var. Her bir insanın katkısı var. Hiçbir insan diyebilmez ki ben kimim, ne çareyim, benim millete ne dahilim var. Hiçbir insan bunu demeye hakkı yoktur. O derk edemeyebilir, kanmayabilir. O anlamadığı için, kanmadığı için onun katkısı yalnız fiziki olarak olur. Ama kananların katkısı tekçe fiziki olarak değil. Hem de manevi, ruhani, ideoloji, devleti seviyede olur. Kanalların katkısı el olur. Biz milleti biz emele getiririk. Ona göre her bir ferdin milletin varlığında katkısı var. Ve bu katkını biz anlatmaya çalışırız. İnsanlarımıza yine diyelim, fert fert, hal hal, anlatmaya çalışırız. Biz ölürük, halk ölür. Biz öz bizden sonra kalan yaşayan halkımıza kulluk gösteririk. Başka sözle biz öz geleceğimize, öz ebediliğimize kulluk gösteririk. Her bir ferdin ebediliği, geleceği halk demektir. Onun başka geleceği yoktur. Başka geleceği. Onun insani geleceği, onun menevi geleceği, onun nesil geleceği, fiziki geleceği millete bağlıdır. Millet yaşadır onun yaxşı cihetlerini, yaxşı keyfiyetlerini. Buna göre biz deyirik, her bir fert milletten başlayır. Her bir fert milleti başlayır. Her bir fert milleti başlayır.
Milletin içinde olan âli güzel keyfiyeti millet öz doğduğuna verir. Onun doğduğu, onun güzel keyfiyetlerini yaşadır, aşkarlığıyla yaşanır. Babekimiz kimi, nesimlerimiz kimi, değerlerimiz kimi. Ve her bir fert halkın ona verdiğini âli yüksek seviyeye kaldırır, güzelleştirir, inkişaf ettirir ve öz kulluğuyla halkına kaytarır. Bak, onun ebediliği odur. Onun ölmezliği odur. Bu bakımdan her bir ferdin bu ve başka şekilde halka hem dediğim gibi katkısı var, hem de halkta onun neyse kalır. Kiminin nesli kalır. Nesline yanaşı en az halda bile, en az halda bile hatireleri kalır. En az halda. Ölen ölür ama onun yaxşı cihetleri ölür. Zaman zaman biz onu hatırlayırız. Biz onu, o yaxşı cihetleri seviriz. O yaxşı cihetleri özümüze örnek kimi görürük. O yaxşı cihetleri daim yanımızda olana, tanımayana, eşitmeyene gösteririk, öğrendirik, başa salırız. Övlatlarımıza deyirik, nevelerimize deyirik. Ve halının içinde olan aşçılığına ayrı ayrı yaxşı keyfiyetleri beləcək yaddaşdan yaddaşa, sevgiden sevgiye ötürürük. Elmirə xanımın da özünə xas, bax bu cəhətlər, bu xatirələri var. O xatirələr daha çox onun həm də cismani bacısı olan Ulusəsdə var. Ulusəs xanımda var. O xatirələr, o keyfiyetləri kimlərəsə deyəcək. Ve belli olacak ki, aramızdan giden bir fert özünde halkın hansı güzel duygularını, hislerini yaşatırsa, koruyup ifade edilir. Bu bakımdan da biz ölene ağırlama sözü diyerken bu cihetleri dikkate sunuruz. Ve bir daha görüyoruz. Biz onu özümüzden sonraki yılda örnek olarak sunuyoruz. Örnek olarak sunuyoruz. Şimdi ben çok vakti almak istemiyorum merasimde. Kısa yiyeceğim ayrı ayrı. Dostlarımızı da bu yaz merasiminin mezmununla bağlı kısaca fikirlerine başlayıp dinleyeceğiz. Ondan sonra bir neşe kelime kurallarımızı ifade edeyim. Ölenimizi götürecek. Ben rica edirəm, imkan var, kimin imkanı var, maşınlar da var. Bir yerde aparaq onu gömək. Bu aslında milli meseledir. Bu tək Ulusəs meselesi. Ulusəs mənə deyəndə ki, köhnə qonşularımız var, falan var, onlara deyim mi, falan mi? Dedim Ulusəs. Gerek deyil. Çünkü o qonşular adeta kadınlar falanı ağlaşmaya gelir. Biz ağlaşma qurmadıq. Biz palatka qurmadıq. Biz ehsan verildik. Ona göre de tamamıyla bunu bir Nurtekin'in beşikbaşı mərasimi. Ne derecede milli hadisə isə? Bu da bir derecede milli hadisə. Aslında ölüm hadisəsi de aile qurma hadisəsi. Milli hadisədir. Bu iki fərdin bir ailənin işi değil. Eğer iki fərdin işi olsaydı el yığılıp ona toy edemezdi. Ya el yığılıp ona bak torpar olmaz. El yığılır. Milletin nümayəndələri yığılır. Bu bakımının milli hadisədir. Biz de belə fikirləşdik ki, təkcə amaldaşımız olduğu üçün mü? Yox. Həm də bir millətin evladı olduğu üçün biz Ulusəsi tək qoymayaq, onun yanında olaq, kədərindən şəhər ortaq olaq, bacardığımız qədər və onun ölüsünü torpağa gömək. Sonra isə bizim burada bir 2-3 saat davamız olacaq. Sonra isə biz belə öz getdiyimiz maşınlarla, orada da kısa biz torpa koyup falan edirik, qayıdıb gəlir. Qayıdıb gəlir burada, asıl atmanın dediyinə uyğun şəkildə dərddən güc alma, dərddən güc alma konusunda fikir bölüşmələri olur. Bitkədə nahar edirik, çünki də bu qədər ac qalmadır. Bitkə nahar edir, dərddən güc alma yönündə bir söhbətlər edirik, konuşmamız olur. Bu nədir? Bu, yaz ölü yerini boş qoymamaq bir saat, para saha bu anlama gelir.
Dertten güc almada o yani şüven koparmağı falan o kederi anlayır, kederimizi başa çürük der ki insan hansı yaşta olmasından aslı olmayarak 15 yahut 75 yaş olmasından aslı olmayarak bir insandır ve o öz tanıdıklarının yakınlarının arasından gelir. Fiziki olarak o gelir. O bizde keder bırakır. Gene derim yaşından nasıl olur. İndi cavan olabilir güçlü keder bırakır, yaşlı biraz az keder. Her halde keder bırakır. Bak o kederi de kederden güç alma konusunda da biz ile isteklerimizi bölüşürük. Ben sözümü bundan bitiririm ve isteyelim ki birinci kelime Güney kardeşin ağırlama sözü. Sözümün bizler de mübeddesin. Bunu peygamberin asıl otayla peygamberi secdelerle başlayalım. Biz bugün kime başlığı veririk? Kim bu şahsiyet, bu ses? Buradan başlamak istəyirəm. Bəşərin qəddini əyən yükün altına çiyin verən bir qadındır bu səs. Baxın, hansı çiyini verib bəşərin qəddini əyən yükün altına? Və üstəlik, şəxsi qayğılar, iki ağır qəsdə. Dözümə baxın, asmada bildi, dözümdə dağlarla yarışmaq gərəkdir. Dağlarla yarışan bir qadındır, fəxridir, fəxarətdir, bu elin, bu yurdun. Fikir verirsinizmi? O kimdirsə mən hələ mərhumdan da bax, mən onu ahirəm. Sənə min alqış mənim başım. Min alqış sənə. Səcdə edirəm sənə, bu doğum var. Sonradakı, bəli, sonra çıxışından, qardaşımızın çıxışını gördük ki, etkinlə gördük ki, haraydan gördük ki, biz bugün burada nə ilə üzüzəyik? Bir xalq olaraq özümüz ilə üzüzəyik. Belə götürmək olar ki, nə var ki, o da bir kəlmə söz deyir İslamçı da, o bir xristiyan da, o da para qorxan kömür gəlirdi, otururdu evin altında. Elə biz də elədik. Yox, biz bu fərqi görməliyik. Kim dediyindən asla olmayaraq, millət millət olaraq xeyri şəriyyə məsələsi var. Oradan başlayır. Soylu adından başlayır, günəv adından başlayır. Əl Abbasdan imtina elədi. Bu Ərəb adından imtina elədi. Kim məni çağıranda deyərdi ki, bu türk oğlu türkdür. Bu da Ərəb oğlu Ərəbdir də. Ölü də Ərəbdə, o postlarında və s. Buradan başlayır. Bu günləri biz, görürsən cismanilərimizdən bizi həmən o fəxr etdiyimiz adından çağırmağa haradasa sığınırlar. Burada bir cəmiyyət təpkisi olur, cəmiyyət baskısı olur və s. nəsə. Yəni, başlamaq məsələsi, bəli, toy kuralları, beşikbaşı kuralı deyilir, evlərin kuralları, qaydaları, buradan başlayır. Ən adicə, ən adicə laf məişətdən başlayır. Qonşu ilə münasibətdən başlayır. Gəl görürəm ki, belə bir bugün burada yığılan ziyalıların hər birisi doğrudan da gələcəyin, laf belə bugünün, niyə gələcək? Bugünün siyasını irəli verənləridir. Gəlib belə bir vəziyyətlə qarşılaşır və görür ki, doğrudan da burada xalq yaranır. Burada 5 nəfər, 10 nəfər. Yumruğu stolun belini elə vurur, kazları stolun beli qırır ki, mən bir xalq səviyyəsindən düşmüşəm aşağı. Bunu mən dərk edirəm. Ki, düşmüşəm. Bəs nəyə edirəm? Baxın, nəyə edirəm? Ki, mən bu xalqı qaldırmaq üçün, yəni özümü qaldırmaq üçün, xalqın bir hissəsi də mənəm. Bu xalqın davam edəni mənəm. Sənsən. Özümdən başlayıram. Xalqı əhvalı özümdə yaradıram və xalqı əhvalı sənə verirəm. O babalar, gözünə döntür ki oğlu, o harayı sənə qaytarıram, deyirəm, damcı daşların kimi döyürəm, döyürəm, özünə döntür ki oğlu, nə deməkdir özünə döntür ki oğlu? Bəli, bugün bu ənənəmizdə biz özümüzə dönürük. Sabah münasibətimizdə özümüz bizə dönürük. Sabah qibləmizdə özümüzə dönəcəyik. Hələ o qiblə məsələsi. Bir-birə eləyirik, sonra qarı gönlümüzü tutur, yenə kimlərə sarır? Möhtəsimlərə sarır. O möhtəsimlər ki, mənim babəkimi tikət gedir. Baralarımızın adını möhtəsində. Hansı şəhərdə doğradı? Samirə. Baralarımızın adını Samirə. Nə qədər yadlaşma olar? Nə qədər özünə yadlaşma olar? Bilmədən. Elmirə xanım yurdunda, ulusunda yaşasın. Yəni, onun gedən cismidir. Mənası qalsın. O keyfiyyətləri ki, bacılıq keyfiyyəti, analıq keyfiyyətləri daşıyırlar. O keyfiyyətlər onunla gitməyəcək. Onun qalır. Və onda yaşasın. Tabii var olsun. Senin de başın sağ olsun başım. Bu aileye
aileye her mənada yakın dost olan, prosesinde uzun illər yakın dostu olan Abil kardeşimiz bir şey çekelim. Elmira Hanım, ben prosesine göre tanımışam, artısı olduğuna göre. Sonra da qeyd elədi, uzun illər prosesle bizim birliğimiz oldu. Bir yerdəliyimizdə birliyimiz ortasındadır. Çünki mən siyasətlə ciddi məşğul olurdum. Və o zaman məndən bir yerdə olanlar da var idi. Amma belə bir insana daha yaxın olan insanlar var idi ki, bunların bir birlikləri var idi. Və sonra bu doğmalıq getdikcə artmağa başladı. Rusas məndən Bülür Tərəkatının yaradılmasını iştirak elədi, sonra uzaqçı oldu. Demirə xanım bize bir kapaştı, ölü tərəkatı yaranlandı. Benim fərqli söhbətlərim olurdu, onun evi Uyurdun odasıydı. Uyurd hakkında məlumat verməyə, Uyurduna bağlı söhbətlər eləməyə, nəyə görə bu gərəkliydi tərəkat, Azərbaycanın bitirdiyinə bağlı söhbətlərimiz olurdu. Çox diqqətlə qulaq asaq. Gülə-gülə də hərdən bir deyərdi ki, bu mənlik döyür. Ancaq yani əlimdən gələni eləməyə hazıram. İlk dəfə olaraq biz orada toplantılar keçirirdik. Azərbaycanın bütövlüyündən danışırdıq. Azərbaycanın görmək istədiyimiz dövlət rəmzlərini yarattıq. Ve onun həmin o evin, Uyurdun odası şəklində orada divardan asılırdı, Uyurdun bayrağı. Uyurdun himni orada dəfələrlə səslənirdi. Uyurdun toplantılarında gələn qonaqlara, çox sayı qonaqlar olurdu. Hədsiz dərəcədə fəal bir iş edirdi, onlar iş edirdilər. Belə bir ki, oradan Azərbaycana biz Uyurdçuluğu yayıldı. Təbii ki, onun köməkliyi, dəstəyiylə. Biz orada ən yaxşı Uyurdla bağlı belə deyək də, toplantılarını, günlərimi keçirdi. Azərbaycanla bağlı dediyim kimi bayraq yaradıldı, heyb yaradıldı, himin yaradıldı, milli valyuta yaradıldı. Və bunların hamısının qılavasıdə o da onun belə deyə izləyəni yaralışında iştirak eləməsə də onlardan görüldü və həmçinin orada sürücüsü bir qeyd edilməyir. Çünki tören qayıtmaq istəyirəm bu hissəsinə ki, çətin olacaq. Azərbaycanda oturuşmuş əsrlər boyu gələn yan bir ənənəni silmək. Çox çətin olacaq. Çünki bu yadanını silmək üçün təhsil dərəcədə işləmək lazım gələcəkdir. Boyumuzdan yuxarı boy göstərmək lazım gələcəkdir. Bu ənənələr əsrlərdir, oturuşubdur. Və bu ənənələrdə bir bütün dinlərin kökündə bir qorxu olduğu üçün qorxu da var. Siyasətdən yararlanmaq istəyəni də var. Yəni bu müəyyən bir müddətdə bayaqları qeyd elədiyi kimi asfada deyil ki, hal-hal. Ağac ağac. Bunu hissə-hissə, yavaş-yavaş cəmiyyətdə oturdurmaq lazım gələcəkdir. Mənim bir müddətdən sonra mən inanıram ki, ola bilər bu 20 olsun, ola bilər 50 ilə bərabər olsun, bir paralellik yaranacaqdır. Buradakıların ola bilər ki, heç birini bu fiziki ömründə görməsin. Amma mənim möhkəm bir mütləq inancım var ki, bir gün bu paralellik olacaqdır. Bu ərəb adət ənənələrinə qarşı özümüzün milli adət ənənələrimizin də bir paralelliyi olacaqdır. Və bu xalqın, millətin öz bağrından gəldiyinə görə artıq milli adət ənənə kimi, mən inanıram ki, ərəb adət ənənəsinin yavaş-yavaş bu sıradan çıxaracaqdır. Ola bilər ki, bölgə-bölgə olsun, sonra bütün bir Azərbaycan miyasında olsun. Millət yəqin ki, bir gün özününkünə gəlməlidir, başqa yolu da yox. Sonda mən yenə də Ulusəsə bir cismayının bacısı kimi baş sağlığı verdim. Hamımızın başımız sağ olsun, Ulusumuz var olsun. Ulusəsi xəstələrinin olduğu vaxtın zaman onun qayğılarına səmimiyyətlə açıyan mənim özümün işimi, ailəmi soruşmaqdan öncə məsələ bu bacıların durumunu məndən soruşan, çünki bilir ki, mən bunlara doğum və yaxın kişi olan adamım, bu baxımdan onları məndən soruşur. Bir el oğlusu
bize aydın, şair aydın kardeşimize çıkarsın. Beni saygımdan önce burada başka bir toplantıya katılar. Senin hatırlayacağım rahmetli. Emre Hanım, hasta hal ve zekatı burada ahire kadar bizden bir masanın etrafında oldu ve bize de fiziki cihetten əziyet çekse de o içindeki ümürlüğün yerindir ve tertler şuur deyil ve idrak prosesi deyil ve ne deyilir. Her halde onun içinde saxlayan, ayakta saxlayan bir kuvvet, bir güc var, bir şairin sözü var, deyir ki, içindeki gücə dayanmışam ben. O güclə ahire kadar bizden oldu ve sonra onu yatağa uzadarken ben yakınlaşıp nezaketle ona bir görüşmek, bir sağollaşmak, hal-əhval tutmak isterken nitkinin öləcəyən vaxtında, nitkinde artık problemler yaşanan vaxtında da içindeki o son gücə dayanıp mənim adını çəkdi ve bir şeyler demek istedi. Üzündən ışıq geldi o anda. O üzünün ışıqlı vaxtını hatırlayacağım ve elə bilirəm ki, mənim yaddaşımda həmişə bir bəy kızı kimi, bir necə deyirlər, bir hanımefendi kimi və bir köyləyə yaxınlıqla desən bir deyir kızı kimi o ışıqlı sifətinlə qalacaq. Tanrı yanında yeri uca olsun, getdiyi yer ucuma olsun, dərdinizə şərikəm. Bu səs bacıma da bir abasitə ailə mənsulu kimi başsağlığı verirəm. Çok zor. Şimdi birini şekerlerden istedim. Bir Asıl Atanın işinin yerimesine çok işten bağlı olan ve gereken desteklerine silgemeyen aydınımız, şair aydınımız İlkar Bey. Birini şekerlerden onu dinledik. Ben de bir daha baş sağlığı veririm. Şükür seslenme. Başınız sağ olsun. Tabi tüm bunlar milletimizin ailenin yaşadığı meqamlardır. Yani uzun iller, uzun yüzyıllar bu cahillikte yaşadık. Biz ne dirimizle ne ölümümüzle öz milli adetine uygun davranabilmedik. Bugün yani sevindirici haldır ki ata dedeyleri milletin içerisinde az da olsa yayılabilir, oturuşabilir. Uzun uzadı başlamak istemiyorum. Bir daha Rusya'sın başsağlığı veren başınız sağ olsun. Bu mesela çok olmuş. Hem de bir avasta bu bacılar tanrılır ki bir başka bir aydınımız Ali Safa Bey. Böyle böyle bu zamanda o bizden bir yerde tedbirlere katılıp söz deyip hem bundan bağlı hem özünü şimdi işen bir işe şerden getirdik. Ama boynumu alın ki bu felsefeyle ben birinci zefeli ki düşünürüm. Var olsun ruhunu asfatanın ki çoklu örnekler koyup bu barədə. Bil anlamışıq ki baxın bu qədər abidələr qoyulur, bu qədər ədəmiyyatlar yazılır ama çünki bu qazından aşağını yaşayıp onlar barədə heç nə yazılmır. Bu qazından yuxarı idraki ilə ruhu ilə yaşayanlar bu barədə örnekler kalmış, rivayetler yaranır, ince senet yaranır. Yine iftidailikten gelen insanlar içinden çıkan hemen bu büyük ruhlardır ki günleri halkları halk edilir. Ve bu cüre anma, yani bir fert kimi, yani Allah'la insan arasındaki əlaqəni bizim anlamadığımız dualarla deyip de yola salmalar, bir düşünürüm ki cəmiyyət anlamına heç nə vermir. Birlə məclislərdə bu cürə dualar, anlamalar fərdi bir daha həmin o sıfırlamadan qalxızır böyük ruh səviyyəsinə və hamı öz ürəyindən keçəni deyir və bu dilənləri də hamı dinləyir deyə
məhz böyük ruh kimi yaşamaq istəyir və bu xalqa layiq olmağına, yəni xalqın formalaşmasında mən də varam demək istəyim, ortaya qoyur. Alqış sizə ki, bu cür məntiq ortaya qoyursunuz, bu çox gərəkli bir məntiqdir. Və sağ olsun Ülver bəy də elin zamanda günev içindəki biz məhz bu cürə törənləri, bu cürə toyları yəni unudulmuş köhnələri ortaya qoymalıyıq. Tanrı qatında yeri ucaq olsun, yeri uçmaq olsun. Təşəkkür edirəm. Yerdə qalanların başı sağ olsun. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Başqa söz demək istəyən varsa buyursun. Ayaz bəlkə nəsə demək istəyər. Nəzakət xanımın da sual vermək istəyirəm. Asif Atayqoğlu gedən belə xanımları təşkil çoxalır. Qulağa verirəm bu xanımların səhvini çoxalır. Bu xanımların evlazlarına təyib etməkdə onlara Oğuz Eli, hem siyasi olarak eli yerleşir ki, tarih boyu bizim arazilerde bir çox inançlar olur. Hele dini anlayışının mövcud olmadığı bir dövrdə tanrıçılıq, ondan sonra ise Yahudizm qurmuşları, onların ikisinin arasında atəşpərəstlik, sonra Ərəb istilaları, və bunların hamısını özündə gizlədən vahid bir türk sistemi olur. Bu vahid türk sistemi öz-özlüyündə bütün dinlərin mövcud olan bütün inancların mənbəyini təşkil edir. Ona görə də bütün inanclar ilk öncə türk, Turan inanclarını yıxmağa çalışırlar. Bu, istər xristiyanlıqda, istər Yahudilikdə, istər Ərəb xilafəti dövründə bizim inanclarımızı uğurlayıb, mənfi don giydirərək təzədən özümüzə satıblar. Azərbaycan ziyalılarının ən yüksəkində dayanan insanlar bu inancları bizim özümüzə qaytarmağa çalışıblar zaman-zaman. Bu 16-cı əsrdə də mövcud olub, hətta İmam Əddin Nəsimi dövründə də mövcud olub, ondan əvvəl Xürrəmliş dövründə də mövcud olub. Hində mövcuddur. Amma onlar kifayət qədər sistemli şəkildə olmadığına görə onlar digər sistemli olan təşkilatlar tərəfindən bastırılıblar. İndi isə Azərbaycan müstəqil olduqdan sonra ümumi Turan dövlətlər, yəni dövlətlər müstəqil olduqdan sonra bunlar bu ideya təzədən baş qaldırır. Mən işimlə əlaqədar xarici dövlətləri gəzdiyimə görə bütün üç dövlətlərində olmuşam. Özə qısa bir müddətə deyil, ən azı 4 ay, 5 ay, 6 ay, bəzisində 1 il. O cümlədən də Türkiyədə. Türkiyədə Azərbaycandan mövcud olan güclü Alpan deyilən bir ocaqlar var, qədim Türk ocaqları, Alpan ocaqları. Bu ocaqlar Qazaxıstanda Silpa ocaqları da altında fəaliyyət göstərirlər. Azərbaycanda Asif Ocağı da altında fəaliyyət göstərir. Amma bunların hamısının inanc mənbəyi vahid bir sistemdədir. Yəni özümüz də bilmədən bizim inanc sistemlərimiz qanımızdan gələn daşıyıcılar bizi bir vahid sistemə çəkir. İstər Qazaxıstanda, istər Türkmənistanda, istər Azərbaycanda, istər hətta yeni mövcud olan, yeni yaranmış Kıbrıs Xalq Cümhuriyyətində də bu eyni qaydadır. Mən bəzi iclaslarda burada təsadüf keçən ildən olduğuma görə bəzi sözlər demişəm, mən yenə də sözüm üzərində dayanaraq deyirəm ki, belə cəmiyyətləri daha da cəmiyyətin açıq icmalarına çatdırmaq lazımdır. Geniş, daha çox yazılmalıdır, daha çox təbliğ olunmalıdır ki, desiniz də, Şah İsmailin gözəl bir sözü var, xalq öz-özün heç vaxt zirvələrə uçulumlar apara bilməz. Yalnız xalqın liderləri, xalqın ziyalıları, xalqın əsli ziyalıları, ziyaları onu həm uçurumlara, həm də zirvələrə apara bilərlər. Ona görə bizim xalqımızın ziyalılarına bunu təbliğ etmək lazımdır ki, ziyalılar təbliğ etmə mexanizmində
böyük figurlar isimində çıxış edirlər. Ona görə də bu çıxışımın birinci hissəsi idi. İkinci hissəsində mən də bura yığışan amaldaşlarımıza istinadan deyirəm ki, başınız sağ olsun. Qədim Türk inanclarında olduğu kimi, deyildiyi kimi ruhu göylərdə olsun. Göy ulu tanrıya qovuşsun. Məqamında rahat olsun deyirəm. Yaxşı, Ulusiyyət Qanunun amaldaşları baş sağlığı sözü demək istəyir, bir kəlbə, iki kəlbə, nəsə demək istəyir, buyurun. Qayrı müqəddəsə bana peyvəlləyəm, Asfətəyə, İmam Atəyə, Adi Səcdəyə və Bayramızı. Ata deyir ki, bir insan öləndə dünya əslidir. Ancaq bizim o milli hadisə ki var, toy və yas mərasimlərinin, bunun heç birində, yəni indiyə qədər ölən ölümümüzün heç birində dünya əskilmir. Çünki mahiyyətinə yetmir. Nə yaşayışında mahiyyətinə yetir, özünü ifadə edir, nə də öləndə hərəfçilik imkan vermir ki, o insanın mahiyyəti açıqlansın və dünyadan kimin, niyə gəlmişdir, niyə gedirdi anlamı insanların diqqətinə, fikirlərə çatdırılsın. Və insan özünü tanısın. Heç olmayasın son anda onun yiyəsi, oraya yığışan insanlar anlasın ki, bu dünyadan kim gəldi, niyə gəldi, niyə gəldi. İçində bir qısqançlıq var ki, Ruhsəs xanımın bacısı məhz Asif atanın, Asif atan xalq ifadə edir, mənim sözümdür ki, xalq Asif atadan başlayır. Çünki bütün xalqın, bütün milli mənəvi, nə ki, dəyərlər var, gözəl olan asifatı da var, oradan qaynaqlanır. Bütün buna qədər olan dünya baxışlarının ki, nə ki var idi, yaxşıların üzərində özü otanır da, böyük bir məktəbə çevirir öz məktəbini, dünyaya inanmadığını, məktəbini. Ona görə deyirəm, xalq asifatıdan başlayıb. Ruhsəs xanımın bacısı ona görə xoşbəxt bəxtəbərdir ki, o torpağa məhz bu günləri Asif atanın bayrağı altında tədbir keçirdi. Ona görə xoq vəxtdə verdi. Mən ona görə onu qıskanıram. Mənim atam ona və bir gün dünyadan köçəndə mən Azərbaycan deyildim və görmədim. Oğul kimi, evlat kimi fəxr edərdim ki, mən atam ananın borcundan çıxa bildim. Heç olmayacaq kişiliyimi, qeyrətimi ortaya qoyub, o mənim üçün bu əzrən valideynlərimi ərəbin yox, atanın yaxasına verib onu oturduğa yola saldım. Ona görə mən deyirəm ki, Ruhsəs xanımın başa sağ olsun, ulus var olsun, kədərimiz dərsimiz olsun, dərdimiz olmasın, başımız sağ olsun. İki dəqiqədə Ruhsəs xanımın özünü dindik, başsın, bağlı kəndiyə kesə buyursun. Qapısını dörd ilə yaxın bizə açdı, bir otağını bizə verdi. Biz orada uzun müddət, dörd il, ayda azı bir dəfə olmaqla, soyunun iştirakı ilə, bütün ocaqların iştirakı ilə və ocağa o qədər dəvət olunanlar gəlmirdi. Ora dəvət olunanlar daha çox gəlirdi.
biz her meclisimizde 30-40 adam topluyordu. Akademik hanım gelirdi, sonra bütün o akademide işleyen Güney Azerbaycan'la bağlı şöbənin işçiləri gəlirdi. Yəni, bir çağırıqlıq gəlirdi, elə itiraz da yox idi. Yəni, bunlara şərait yaradan, bunlara imkan yaradan mənim bacım olub. Hərçəndə o ocaq öz haqqını yəni, axıra qədər, yəni, dərinliyi ilə ifadə eləyə bilməsə də, o başa düşürdü ki, onun haqqı var, Türk haqqı var. Yani ben de indi mesela diye ki her adamın hakkı var ki meclisinde bu kaydede geçsin, öz milli formasında geçirsin. Mesela biz zaten ona ocak kaydesi dedik. Ancak bu adı ocak kaydesi değil, bu adı her bir insanın hakkı, Türk kaydesi var. Yani, Türk'ün kaydesi var. İnanlının hasret aparmağı yani deyilemeyinde de ben bir hak görürüm. Mən özüm də necə deyirlər özümdən razıyam bu görür ki mən bacımın haqqını yerinə yetirə bildim. O dərəcədə bunu məsələn də bilsə də bilməsə də məsələn mən borcumu yerinə yetirdim. Onun milli dəyərini, onun milli haqqını soyunun qarşılığı yerində sizin iştirakınızla mən bunu həyata keçirə bilməyimlə haqq edirəm və o məndə cismani bacımın itirməyinin hansısa bir böyük bir hissəsini məni ödəyir. Mən Asifadə səcdə qılıram ki, o doğrudan da bizi anlada bilir ki, biz ona yanaşmaqla, biz onun evladı olmaqla biz başa düşmüşük ki, biz kimik, kimliyimizi biz anlamışıq və hansı yol tutmağımızı anlamışıq və hansı hərəkətlər etməyimizi anlamışıq və ona görə o cür insana, o cür sərfə qılmaq lazımdır da, biz də qılırıq. Mən sonda yenə demək istəyirəm ki, gəldiyinizə görə təşəkkür edirəm. Var ol deyirəm sizlərə. Sağ olun. Hər kəsə ləyəqətli xoş halla dediyi çatdırdığı sözə görə təşəkkür edirəm. Minnətdarlıq edirəm. Və bir haşa olaraq diqqətinizə çatdırmaq istəyirəm ki, bizim bu qurallarımızın kitabıdır. Asif Atanın ocağında yaranan milli insanı haqqımızın ifadəsidir bu qurallar. İki ABD biz bunu tərtib eləmişik. Ocaq Türk ABD-si deyirik. Babalarımızın, böyük şəxsiyyətlərimizin yaratdığı yaşatdığı, amma təəssüf ki, sonradan bizim ulus olaraq yaşatmadığımız bir dəyərdir, ABD-dir. O ABD biz bunu yazmışıq və bugün çağdaşlarımız oxusun deyə indiki dövlətimizin qəbul elədiyi latin qrafikasında onu yazmışıq. Burada ölümlə davranmanın bütün çalarlarını biz işləmişik. Ölümlə, yasla davranmanın bütün çalarları var. Və burada onu deyim ki, Ulusəs xanım onu vurğu elədi ki, tam olmasa da, bəli, biz bugün tam demədik, tam eləmədik. Biraz addım-addım gedir, baxmayaraq ki, bu bizim haqqımızdır. Ancaq eyni zamanda birdən-birə cəmiyyətdə lap aşırı dərəcədə əmrabadi təsir bağışlamasın deyə biz addım-addım gedirik. Addım-addım gedirik. Biz burada yalnız haqqımızdır deyə dəloğlanlıq deyə bilmərik. Haqqımız deyə dəloğlanlıq edə bilmərik. Bizim ulusumuz var, sevdiyimiz bir millət var, onun hissləri var. Onun hissləri ayrı-ayrı millətlərin zaman-zaman baskısına uğrayıb. Hər mənada, yəni təkcə dini mənada mı? Xeyr, ideoloji mənada, siyasi mənada vəzir. Buna görə də mən addım var. Deməli, bizim qaydamıza görə
yas yerinde hatta saz çaldırmak gerekti. Saz. Saz bilirsiniz ki Türk milletinin katkısız bir değeridir. Onun karakterini çalır. Orada hem ali gözel keyfiyet var, hem orada büyük fereh var. Ve kederde bile insan ferehle yaşayır, kederde bile ferehle yaşayır. Ve bu da hemen musiki vasitesiyle öz ifadesini tapır. Ancak bugün bana ulu ses dedim ulu ses, hala belki de onun çağı değil. Dedi ki, soy, muğam olsaydı ne yaşı olardım o? Bu ulu ses hanım öz yasında, öz kederini tamamen milli ruhla ifade etmek istiyor. Bakın, haysız, həşirsiz, ne kadar güzel bir kederdi bu. Ne kadar güzel dertti bu. Derdin özü güzeldi. Niye dert güzeldi? Niye keder güzeldi? Çünkü biz öyle dert var ki, biz ondan kaça bilmirik. İnsan için dert müeyyen anada bir belli ölçüde, bir necədə kaçınmazlıqdır. Eğer fiziki son varsa, fiziki son varsa keder var. Eğer fiziki dert varsa, xəstəlik varsa, başka çalarlar varsa keder var. Ama o kederi yaşamak meselesi var. Kederin altında eğilip zarmak, zığıldamak ve məhv olmak var. Bir de kederi gözün içine dik bakıp kederi sevmek var, karşılamak var. Ona böyükler, böyük şəxsiyyətler, o cümleden bizim ocağımızın atası aslında ona ali keder deyip. Ali keder. Şimdi biz son olarak kurallarımızın, mərasimimizin demek daha doğrusu yaxşı deyelim mərasimimizi biraz kuralını ifade edelim. Burada okunacak bir şeyler var, kısa. Bunları da biz okuyacağız. Ve bununla da biz bugünkü yas mərasimimizi başa çatdıracağız ve ondan sonra ölümü görmek için götüreceğiz. Şimdi ölümle görüş. Bakın, Asif Ata ölümle görüş diye bir iç ses yazıp ölüme münasibet burada özünü gösterir, aşkar bir. Ölüm nedir? Mənə aparmağa mı geldin sen ölüm? Gedek. Senden korkum yoktur. Çünkü sen beni öldürebilmeyeceksin. Cismim itmeyecek. Sabahkılarda tezeden peyde olacak. Gözüm, sifatim, dodaklarım kimdese tekrar olacak. Sen olsa olsa benim indiki cismani biçimimi öldürürsen. Bu anı ölümdür. Cismimde ne varsa başkasında belki olacak. Gözüm birine kismet olacak, saçım diğerine, ellerim bir başkasına. Cismimden hiç ne itmeyecek. Kimse dünyaya benim gözlerimle bakacak, benim dodaklarımla gülecek. Sen benimle bacarabilmesin dedim. İndi tamam, vahidem. Sabah səhləcəm ömürlərə, tarihlərə. Ruhalimi heç bir xələl gətirə bilməzsən. Heç bir ali fikrim, duyğum, vəcdim, ehtizazım ölmür. Peyğəmbərliyim, filosofluğum, şairliyim ölmür. Həlalətli misram, vəcli ideyam ölmür. Bir vaxt naşıydım, zəifdim. Gəlişini dəhşət sanırdım. Elə bilirdim, gəlməyimlə heçə çevriləcəm. İndi başa düşdüm, gördüm ki, karşımda acizsən. Müqəddəsliyim əbədidir, öldürə bilmədi. Dahiliyim, qəhrəmanlığım əbədidir, öldürə bilmədi. Məhəbbətim əbədidir, öldürə bilmədi. Zərdüşdüm də sağdı, Füzulim də. Muğamatım da sağdı, Nəsimim də. Buddam da sağdı, Platonum da. Ruhum onlarda cəmlənib, onları öldürə bilməmsən. Sən məndə böyüklüyü öldürə bilmirsən, balacalığı öldürürsən. Sonsuzluğu öldürə bilmirsən, keçiciliyi öldürürsən. Mənəviliyi öldürə bilmirsən, eybaniyi öldürürsən. Sən mənim bugün məlimdən alırsan, ancaq sabaha qovuşdurursan. Mənə oxşayan saysız, hesabsız körpələr gələcək dünyaya və ürəklərdə əbədi mühalli gəzdirəcəklər. Daşısan ölüm, elə bildin məni yer üzündən siləcəksən. Səhv elədin ölüm, mənə ölüm yoxdur. Dersin buyurun.
insanı torpağa bastırdılar. Tapdunun üzerinde gözyaşı töktüler. Başlaşına ismini doğulduğu tarixi heykellerde xatirələrini yad etdiler. Biri dedi, güzel aile başçısı öldü. O biri dedi, xeyrxah, xalq sevər öldü. Digəri dedi, iti, parlaq zəkə sahibi öldü. Biri dedi, həssas, zərif, hərarətli ürək sahibini itirdi. O biri dedi, işıqlı məməliyyat söndü. Mərhumun vəfadarlığından, fədakarlığından, mətanətindən doyunca danışdılar. Lakin bu sözlərin hamısı bir yerdə insanı ifadə etmirdi. Çünki insan bu deyilənlərdən sonsuz dərəcə artıq idi, onlara sığmırdı. Əslində insanı heç kəs tanıya bilməmişdi. O, həyata naməlum gəlib, naməlum da gedirdi. Heç kəs onun kim olduğunu dərk etməmişdi. O, dünyaya adi təsəvvürlərə sığmamışdı, torpağa da sığmayacaqdı. Təbiət də birgə oyanacaq, sifətlərə, saçlara, dodaqlara, əllərə, ruhani niyyətlərə, arzulara, fikrə, duyğuya çevriləcəkdi. Tapmadığı dünyasını daim arayacaq, arayacaqdı. Bizim bugünkü yas mərasimimiz başa çatır. Bir də biz anma mərasimi keçirəcək il dönümündə. Və orada da biz özümüzün qurallarımızı ifadə edəcək. İndi isə son olaraq matəm üstdə mütləq təması deyəcək. Ancaq mən hər birinizdən xahiş edirəm. Öləmimizin adına ayağa durub saygı duruşunda. Matəm üstdə mütləqlə təmas. Ölən əzəlidə qalır, əbədidə qalır, sonsuzda qalır, kamildə qalır, üzlərdə qalır, gözlərdə qalır, dodaqlarda qalır, xalqda qalır. Ölən gerçəklikdən gedir, mənada qalır. Atamız var olsun, onunla da mərasimimiz başa çatır.